Salam əziz izləyicilər. Yenə bir izah videosu ilə qarşınızdayıq. 20 çox maraqlı sualımız olacaq. Hər birinin izahı çox vacibdir. Ona görə diqqətlə baxmağınızı tövsiyə edirəm. Birinci sualımız ardıcıllıqlarla bağlıdır. Ardıcıllıqlarla bağlı bütün suallarda 1-ci növbədə əsməli olduğumuz əsas şey nədir? Hədlər arasındakı artım və ya azalmanı yazmaq. Baxın. 54-dən 64-ə, 74-ə artıb davamlı, daha sonra azalacaqla gedib. Bu artımları və azalmaları yazandan sonra görəcəksiniz ki, həm artım var, həm azalma. Və artıcılığımız bu şəkildə qısatsa, deməli müəyyən qaydada qanuna uyğunluğu bu şəkildə tapa bilməyəcək. Əgər həm artım, həm azalma varsa və artıcılığımız bu şəkildə qısa bir artıcılıqdırsa, yəni onu 2 hissəyə və ya 3 hissəyə bərasə elə bilmiriksə, ədədin rəqəmlərinə ayrı-ayrı -ayr baxmalıyıq. Bu nə deməkdir? Məsələn, 54-ün rəqəmlərinə ayrı-ayrı -ayr baxmış ozaq. 5 və 4 kimi düşünmüş olsaq, biz 5 və 4-ə nə edə bilərik? 4 əsas əməlimiz var, elə deyil, vura bilərik, toplaya bilərik, çıxa bilərik və bölə bilərik. 5 dördə bölünməyəcək. İstəhlən alda bölməni atmış ola bilərik. Rahat şəkildə tapa bilərik. Daha sonra bir-bir digər əməlləri yoxlasaq, baxacağıq ki, vuranda toplayanda alınmır. Heç bir qayda-qanunluq çıxmır. Amma çıxmanı yoxlamış olsaydı, baxın 5-dən 4 çıxanda alınır 1. 6-dan 4 çıxanda alınır 2. 7-dən 4 3, 7-dən 3 4. Yenə 6-dan 1 çıxanda bizə 5i vermiş olacaq. Deməli, rəqəmlər arasındakı fərq ardıcıl artar-arta -arta gedir və çıxmanı istifadə etdiyimiz başqa hardan görə bilərdik? Diqqətlə baxmış olsaydıq, hər bir ədəddə birinci rəqəm ikinci rəqəmdən böyükdü. Baxın, 5 4-dən böyükdür, 6 4-dən böyükdür, 7 4-dən, yenə 7 3-dən böyükdür. Bu qaydadır. Deməli, birinci rəqəm ikincidən böyükdür deyə əvvəlcə birinci çıxmanı yoxlaya bilərdik. Deməli, aradakı fərqimiz nə qədər olmalıdır? Baxın, 6-dan 1 çıxanda 5. Deməli, növbəti gəlir 6. Rəqəmlər arasındakı fərq 6 olmalıdır. Baxırıq. Baxın, B variantında doğru deyil, C variantı doğru deyil, E variantı doğru deyil. Qaldı A və D variantları. Hər ikisi doğru olacaq, hər ikisində aradakı fərqinə qədər də bir vahiddir. Ona görə həm A-nı, həm də D-ni götürə bilərik. Keçid edək ikinci sualımıza. Demin test toplusunda olan, mətnin məntiq təhlili ilə bağlı bir test tipidir. Asan da nisbətən rahat şəkildə özünüzdə yaza biləcəyiniz bir testdir. Yazılıb ki, P, R, S və Z adlı şəxslər Hər qrupda 2 nəfər olmaqla 2 qrup şəklində bölünərək yarış keçirirlər. Daha sonra belə bir razılığa gəlirlər ki, əgər komanda da P olsa, R olmasın. Baxın, oxuduqlarınızı bir kənardan mütləq qeyd etməlisiniz. Qeyd etmədikdə rahat şəkildə yaza bilməyəcəksiniz Sizin nə yazılıb. P olsa R olmasın. Bir kənardan yazaq ki, P fərqli də R-dən. Davamında yazılıb ki, R olsa S olmasın. R fərqli də S-dən. Və yenə S olsa Z olmasın. S fərqli də Z-dən. Növbəti Z oynasa komandada P oynamasın. Z oynasa həmin komandada P oynamasın. Artıq bu şərtləri yazandan sonra birbaşa cavab variantlarına baxıb da yaza bilərsiniz. Bunlar üzərində özünüz əlavə analiz edə bilərsiniz. Baxın, bizdə nə işdir? Hansı komandalar ola bilər? Hansı komandaları qura bilərik? Baxın, P ilə R olmayacaq, P ilə Z olmayacaq. PZ cavabı, PR cavablarını çıxaq. Baxın, PZ var. Biz dedik axı P ilə Z ilə də ola bilməz. B variantı getdi. Daha sonra baxın S ilə Z ola bilməz. C variantı getdi. Qalıb A, D və E variantları. Mümkün deyil və istənilən variantda. Biz istənilən variantda qura bilmərik, çünki bəzi variantlarımız var ki, yanlışdır. Mümkün deyilə qaldı A variantı. İndi baxaq. Həqiqətən biz A variantını rahat şəkildə qura bilərik. Dedi ki, P R ilə olmayacaq. P R ilə olmayacaq və P Z ilə olmayacaq. P ancaq nəyə ola bilər? P ancaq S ilə ola bilər, çünki kənarda qalan ancaq S-dir. Əgər P S ilə olmuş olsa Z Z nə, nə olacaq? Z də R ilə eyni e, e, komandada olacaqlar və həqiqətən onların eyni komandada olması, olmaması üçün hər hansı bir məhdudiyyətimiz yoxdur. Yazmamışıq çünki belə bir e, məhdudiyyət. O zaman yazacağıq ki, S də Z ilə, e, daha doğrusu S də ilə nə, nə olmuş olacaq? R ilə olmuş olacaq. PS e, RZ və ya ZR olacaq. O da həqiqətən A variantında var. Bu şəkildə yazsaz rahat şəkildə cavab tapa bilərsiniz. Tündü testimizdə doğru variantı müəyyən etməliyik. Baxın, kakrodo deyə bilərik bu test tipinə adrebus kimi də baxa bilərik. Bu tip testlərin hər birində nə edəcəyik? Hər hansı baxın bir ədəd götürürəm. 13 götürdüm. 13 bir düzbucaqlı üçbucağın içərisindədir. Və nəyə bərabərdir? Baxın, katetlər istiqamətində gəlirik ən sona. Katetlər istiqamətində gəlirik sətirin ən sonuna. 4 və 9dur. 419 əmizə verir 13-ü. Yenə baxaq 18-ə. Baxın, katetlər bunlardır. Katetlə ən sona gəlirik, alınır burada 11. Digər tərəfə gəldik, alınır burada 7. 11 və 7-nin cəm bizə verəcək 18-i. Hər zaman katetlərlə baxacaqsınız bu tip testlərdə, yəni katetlərin e, olduğu istiqamətdə sətirin ən sonuna gəlmək olacaqsınız. Sadəcə nə dəyişə bilər? Məsələn, biz burada 11-lə 7-ni topladıq. Ola bilsin ki, 11-lə 7-ni çıxa bilər, vura bilər və ya alın hər hansı ədədlər bir-birinə bölə bilər. Bu artıq hansı əməli tətbiq etdiyindən asılı olacaq, amma istənilən halda siz katetləri istiqamətində baxmalısınız. İndi bir-bir Hər tərəfimizi təyin etməyə çalışsaq. Birincə a-yı tapaq. A hərfi. Baxın, katetlərdən biri budur. Baxır necsəyə? 12-yə. Digəri də budur. Baxır necsəyə? 3-ə. 12 ilə 3-ün cəmi bizə necsəni verəcək? 15-i vermiş olacaq. İndi b-yə baxaq. Baxın, b burdadır. Katetlərdən biri baxır 8-ə, biri baxır 6-ya. 8+6 cəmimizə verəcək 14-ü. İndi c-ni tapaq. Baxın, c də burdadır. Biri baxır 1-ə, bir tərəfdə baxır yenə 6-ya. Cəmmimiz bizə necsəni verəcək? 7-ni vermiş olacaq. 15 üstə 7 gəldik. 22 22-dən də 14 çıxanda 8 alırıq deyə deyəcək ki, A variantı bizim doğru variantımızdır. İndi keçək dəy 4-cü sualımıza. Yenə qanla uyğunluğu müəyyən edib sualı cavablandırın yazılıb. Operatorda elə də çətin deyil. Baxın, əsasən operatora sütun-sütun baxacaqsınız. Sütun-sütun baxdıqda cavabımız çox olduqca rahatcaydı. Gəl çıxır. Baxırıq ki, sağ tərəfdə verilmiş ədədlər nisbətən tanış ədədlərdir. Baxın 4 nə deməkdir? 4 ya 2-nin kvadratıdır ya 4 üstü 1-dir. 16 ya 2 üstü 4-dür ya 4 üstü 2-dir və ya indi deyə bilərik 2 vurulsun 8-ə deyə bilərik, amma qüvvətlərə baxırıq deyə artıq 2 vurulsun 8-ə baxmanın elə də mənası yoxdur. 64 4-ün kubu olacaq və 8-in kvadratı olmuş olacaq. Diqqətlə baxmış olsaq, əslində bir qayda qanunluğu çıxıb. Hər dəfə Əsasını 4 götürdükdə cavabımız doğru alınır. Baxın, 4 üs 1 dördü verir. 4 üs 2 16-nı, 4 üs 3 64-ü verir. Bəs bu nə deməkdir? Baxın, hər hansı bir ixtiyar 4 ədədini götürdük. Sol tərəfə verilmiş ədədi, yəni 1-i 4-ün qüvvətində yazdıq. 4 üs 1 bizə verdi 4-ü. Sağ tərəfdəki 4-ü. Yenə 4 üs 2, baxın bu 2 bizə verir necəni 16-nı. Daha sonra 4 üs, baxın burdakı 3 bizə verəcək necəni 64-dür. İndi 4 üstü baxın bu solda tərəfdəki verilmiş 4. Bizə neçəni verəcək? 256-nı vermiş olacaq. Deyəcək ki, ona görə də C variantı bizim doğru variantımızdır. Keçid edək 5-ci sualımıza. Şəkil müsbətlərlə bağlı bir sual tipidir. Biraz qarışıq gələcək. Nəyə görə qarışıq gələcək? Çünki hər fiqurumuzdan 2 dənədir. Məsələn, baxın, bu fiqurdan hər iki tərəfdə 2 dənədir. Qərar verməyimizin ikinci halda çətindir ki, sağ tərəfdə e, yerin dəyişdikdə necə yerin dəyişir. Amma Necə qərar verəcək? 2 ilk iki, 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 iki sətiri eyni anda baxmış olsaq rahat şəkildə qərar verə bilərik. Baxın, məsələn, yuxarıdakı bu fiquru götürək. Görək bu fiqur sağ tərəfə necə hərəkət edəcək? Ya gələcək baxın bu hissəyə, ya da bu hissəyə. 2 dənə şəkildən hər hansı biridir. Digəri də burada verilmiş bu şəklimizdir. Bəs hansı olduğuna necə qərar veririk? İkinci şəkildə baxmaqla. Yenə eyni yerdə duran şəklimizə baxırıq. Baxın, mütləq eyni yerdə duran şəkillə baxmalıyıq. Eyni şəkildə yox durduğu yeri e, belə eyni olduğu şəkildə baxacağıq. Yəni burada kərpicə baxmışıqsa, ikinci şəkildə də kərpicə baxmayacağıq. Burada birinci şəkil e, sıradakı şəkildə baxmışıqsa, burada da birinci sırada şəkildə baxmalıyıq. Baxın, xəttirlə belə bir e, fiqurumuz var. Sağ tərəfdə ya keçib bura, ya da keçib bura. Hansılar ortaq oldu? Baxın. İkinci sütunun sonuncusu ilə yenə yəni burada ikinci sütunun sonuncusu ortaq oldu. Deməli bizim birinci yerdə duran baxın bu şəkil keçir, ikinci sütunun sonuncu hissəsində dayanır. Baxın bu verilmiş bu şəkil, nöqtəli fiqurumuz. Gəlib dayanancaya baxın, sonuncu hissədə, bu hissədə. Yəni ikinci sütunun sonuncu hissəsində. Baxaq cavab variantlarına. Baxın, burada həmin fiqurumuz dayanmayıb. A getdi. B-də dayanıb, belə ola bilər. C-də dayanmayıbsa getdi. Yenə D-də fərqli fiqur var. D-də getdi. Qalır B və E variantları. Daha sonra məsələn baxaq nəyə? Diqqətlə baxmış olsaq, B variantı ilə E variantına baxın, X sırasında duran fiqurlar fərqlidir. Biz nəyi tapmalıyıq? Nəticəni tapmalıyıq. Deməli Sol tərəfdəki şəkillərdən hər hansı biri hərəkət edib gəlib, hər hansıdı baxın bu hissələrdən birini tutmuş olacaq. İndi baxaq qayda qanunluq necə olacaq? Hansı gəlib, o hissəni tuta bilər. Məsələn, baxmış olsaq, elə bu fiquru götürək, kərpiç fiqurunu götürək. Kərpiç bizdə sol tərəfdə harda yerli? Baxın, iki hissədə verilib. Bir budur, bir də budur. Elə deyil. Deməli, birinci sıraya keçən bu kərpiç ya birinci sütunun ikinci yerində duranda ya da ikinci sütunun sonuncu yerində duran kərpiçimizdir. Digər tərəfdən. Baxın, E variantında verilmiş bu fiqur ya deyəcək ki, hansı hissədə duranda baxın, ya burada duracaq bu hissədə, baxaq, aha, ya bu hissədə duracaq, ya da bu hissədə durmuş şəkillərdən biri olacaq. Hələlik ona baxmağa ehtiyac yoxdur. Biz indi qayda-qanunluğumuzu sübut edək. Deyirik ki, baxın, birinci yerdə duran bu şəklimiz ya birinci sütunun ikinci şəkildir, ya ikinci sütunun sonuncu şəkildir. Deməli, birbaşa birinci şəkildə baxmış olsaq. Baxın, burada duran bu şəklimiz Hardan götürülüb? Ya burdan götürülüb, ya da burdan götürülüb. Digər tərəfdən baxın. Burada duran birinci şəkilimiz ya burdan götürülüb, ya da ki, baxın burdan götürülüb. Ortak olanlar hansılar oldu? Bu ikisi oldu, elə deyil? İkinci sütunun sonuncu hissəsində duran şəkil. Deməli, biz ikinci hissə sütunun sonuncu hissəsində duran bu şəkli götürəcək və hara qoyacağıq? Birinci sütunun ilk hissəsinə qoymuş olacağıq. Həqiqətən bu kərpiz hansı variantda var? B variantında, birinci hissədədir. Amma E variantında birinci hissədə tamam yox. Fərqli fiqur verilib deyə E variantını siləcək və deyəcək ki, B variantı bizim doğru variantımızdır. Keçid edək. 6-cı sual, cədvəllər mövzulu bağlı bir sual tipidir. Baxın, cədvəllərdə veri bu suallarda. Əsasən bilməlik ki, bizə hər hansı bir nəticə verilib ya yox. Cədvəllərdə nəticə necə veriləcək? Düşünək ki, baxın, belə bir xəttimiz olacaq burada. Düşünəcəyik ki, sol tərəfdəki ədədlərdən bu sağdakı ədəd alınıb. Və ya belə bir düz xəttimiz olacaq. Düşünəcəyik ki, yuxarıdakı ədədlərdən aşağıdakı ədəd alınıb. Yox, əgər nəticəmiz olmayanda nə edəcək? Nəticəmiz olmayanda edə biləcəyimiz konkret bir neçə əməl var. Ya sətir-sətir ədədləri bir-birinə toplayacağıq və ya vuracağıq, ya sütun-sütun eyni qaydada topluq vurmanı yoxlayacağıq və ya sonuncu qayda bir-bir qruplaşdırmaya çalışacağıq. Necə qruplaşdıra bilərik? Məsələn, birinci ilə soncunu bir qruplaşdırarıq, mərkəzdəkiləri bir qruplaşdırarıq. İlk ikisini, üçünü bir qruplaşdırayıq, digərlərini bir qruplaşdırayıq. Bu şəkildə baxa bilsək, doğru cavabı ala bilərik. Hərçənd bu da qruplaşdırmaya uyğundur. Sətir-sətir baxmış olsa, baxın 1, 9 və 4. Hasil bizə nə cəni verir? 3-ün də hasil bizə verir 36-nı. Baxın 36-nı tərsini yazıb bu hissəyə. Daha sonra 2, 7 və 3. Hasil bizə nə cəni verəcək? 2 dəfə 14 14 də 0 onda bizə verəcək 42-ni. Baxın 42-ni tərsinə yazıb bu hissəyə. Deməli son 3 ədədin hasilini tərsinə bu hissəyə yazır. Burada 46 yazılıb, deməli bu neçəsə də əslində 64-dür. 2 vurulsun sual işarəsinə indi 1x yazmış olsunsa, x vurulsun 2 = 64-ə. 4x = 64-ə, x, necəyə, x də bərabər neçəyə? x də bərabər 16-ya. Deyəcək ki, sual işarəsinin yerinə də variantda yazmış 16 olmuş olsaydı rahat şəkləcəyəmizi tapab e, variantımız doğru olmuş olardı. Yenidən təkrarlayacağam. Deməli bilməli olduğumuz əsas məsələ nə idi zədviyyələrdə verilə bu sualda? Nəticənin olub-olmaması. Nəticə varsa konkret biz bir hissəni nəticə olaraq fərqləndirə biliriksə bu zaman e, testimiz birbaşa operatorlara çevriləcək. Operatorlarda düşündüyümüz qaydalarla yaza biləcəyik. Yox, əgər nəticəmiz yoxdursa bu halda nə edəcəyik? Ya sətir-sətir cəmləri hasillərə baxırıq, ya sütun-sütun eyni qaydada cəmləri hasillərə baxırıq, ya da sadəcə qruplaşdırırıq. Məsələn, birinci ilə sonuncunu, mərkəzdəkiləri bir, daha sonra baxın, bu ikisini bir, bu üçünü bir və ya bu üçünü bir, arxadakı ikisini bir bu qaydada qruplaşdırmağa çalışmış olacağıq. 6-cı sualda aydın oldusa keçirik 7-ci sualımıza. Operatorlarla bağlı bir sual tipi verilib, modelə düşmüş sualdır, yəni Abitur jurnalında olan bir sualdır. Yəni əslində dimin əsasən istifadə etdiyi bir qaydanı göstərəcək bu testlə. E, deməli, baxın, 24 36 23 42 burada da 52 10. Demişdi ki, operatorlar əsasən sütun-sütun baxırıq. Sütun-sütun baxdıqda gördük ki, ortaq bölünenlər yoxdur məsələn 24 23 52. Ortaq bölünenləri yoxdur. İkinci sütunda var, amma birinci sütunda yoxdur deyə, deməli, hər hansı bir ədədi də vurub bölmə o qədər də ağlabatan deyil. Eyni zamanda sütun-sütun baxdıqda yenə görürük ki, baxın 24 36-dan kiçikdir, 23 40-dan kiçikdir, amma 52 ondan böyükdür. Deməli yenə hər hansı bir qayda qanunluq çıxmayacaq burada. Sütun-sütun baxdıqda məsələn, hamsa birinci sütunda kiçik olsa, ikinci sütunda böyük olmuş olsaydı, çıxıb və bölməyə çalışardıq. Amma burada qarışıq verilib deyə bundan da istifadə edə bilmirik. Əsasən sütun-sütun baxdıqda ortaq bölənləri yoxdursa Eyni zamanda ədədlərin böyük-kiçikliyi qarışıq verilibsə. Baxın, əvvəlcə kiçik ədədlər verilib, sonra birinci sütunda böyük ədəd verilib. Bu tip testlər olduqda çalışın ədədin rəqəmlərinə ayrı-ayrı baxın. Yəni 24-ün rəqəmlərinə biz 2 və 4 olaraq baxmış olsaq, 2 və 4-ə nə edə bilərik? Ya vurarıq, ya toplayarıq, ya çıxarıq, ya bölərik. Elə deyil, uyğun olaraq 4 dənə məldir, hər hansı birini tətbiq etmiş olarıq. İkinci sətirə baxmış olsaq, baxın 3 2 bir-birinə bölünməyəcək. Daha sonra çıxma olmayacaq nəyə görə? Çünki baxın, burada 2 4-dən kiçikdir, amma burada 5 2-dən böyükdür. Yenə qarışıq verilib. Deməli çıxma da olmayacaq. Qalır toplama və vurma elə deyir. Bu iki əməlimiz qalır. Yoxlayacağıq. Əgər toplamanı yoxlamış olsaq, doğru cavabı ala bilməzdik. 2+4 bizə 6-nı verir, 3+6 bizə 9-u verir. 6-nı 9-dan 26-nı almaq artıq bizim üçün sərt olacaq deyə buna baxmayacaq və mümkünlüyə mümkün olmayacaq. Toplama dolmayacaqsa yerdə qalır bir də nə vurma. Vurmanı yoxlamış olsaq. 2 * 4 = 8, 3 * 6, 6 = 18. Artıq 8 və 18-i görəndə biləcəyiniz ki, bu ikisinin cəmi bizə verir 26-nı. Baxın, operatorlar əslində çox da çətin olmur. Sadəcə biz testdə oxumağa çalışmalı ə, çalışmalıyıq ki, nələr edə bilərik. Sütun-sütun baxdıqda ədədlər bir-birindən necə böyükdü, kiçikdir və ya böyükdür ona baxacağıq. Ortak bölündənləri var ya yoxuna baxacağıq eyni zamanda Tamış ədədlərdən istifadə olunub, istifadə olunmir. Bunlara baxacağıq. Məsələn, ola bilsin ki, 64 yazılıb bərabərləyin sağında. Düşünməliyik ki, 64 nə deməkdir? 64 4-ün kubudur, daha sonra 8-in kvadratıdır və ya 2 üstə 6-dır. Bunları düşünəcəksiniz. Bunlardan hər hansı biri gələ bilər. Hər zaman keçərlidir deyil, amma əsasən siz bunlardan istifadə edin, çünki heç bir testə verilmiş ədədlər təsadüfi seçilmir. Bu sualın cavabı da aydın olduysa, daha doğrusu cavabı hələ tapmamışıq. 69 və 96 nə edirdik? Rəqəmlər ayrı-ayrı bir-birinə vururdu. 6 dəfə 9 54, yenə 9 6 vursa alınacaq 54. 54 + 54 də bizə 108-i vermiş olacaq. Deyəcək ki, B variantı doğru variantımızdır. 8-ci suala baxırıq. Şəkil analizi ilə bağlı bir sual tipidir. İlk növbədə sol tərəfdə verilmiş şəkilin koordinatlarını yazaq. Daha doğrusu kodlarını yazaq. 2 4 4 3 2 4, yenə 3 və 4. Baxın, Nə demişdik? Saylara ən kiçik olandan başlamaq lazımdır. Saylar ən kiçik olan hansılardır? İkilərdir. Biri N-dir, biri L-dir. Sağ tərəfdə qeyd etmiş olsaq. Baxın, bunlar ikiliklərdir. Koordinatlar yazı da bilərsiniz, yazmı da bilərsiniz. İstəsəsiniz sizin üstün asan olması üçün yazın, amma yazmadan da tapa bilərsiniz. Baxın, məsələn, N-dən 1 üç xəttliyə gedib, 1 4 xəttliyə gedib. Amma L-dən 2 dənə 4 xəttliyə gedib. Deməli, bir-birinə fərqlənirlər. Baxın, burdan 1 üç xəttliyə getdi, bir dənə 4 xəttliyə getdi. Deməli, bu hansı idi? N idi çünki 1 üç xəttli, 1 dörd xəttliyə gedirdi. N-ni tapdıqsa üzərinə xəç çəkə bilərik. 1dən 2-liyimiz qalıb, o da L idi. L-ni tapdıqsa L-nin üzərinə xəç çəkə bilərik. Artıq koordinat yazmağa ehtiyac yoxdur. Baxın. N-dən gedir hara? 3 xəttli Y-yə. Baxın, N-dən gələcək 3 xəttli Y-yə, bu olacaq Y. Ye. Yeni də tapdıq. N-dən gedir 4 xəttli D-yə. Baxın, N-dən gedir 4 xəttli D-yə. Bunu da tapdıq artıq. 4 xəttli D, aha, bu şəkildə olmuş olacaq. Artıq üçünü müəyyən etmişik. Davamında nə edəcəyik? Baxın. İki digər ikiliyə baxaq. L ilə D-nin əlaqəsini tapmışıq. Baxın, L ilə D-nin əlaqəsini tapmışıq. Bir dənə qalıb L ilə B-nin əlaqəsi. Deməli, bu da olacaq L ilə B-nin əlaqəsi. Artıq B-ni də tapdıq. Yerdə bir dənə üçlüyümüz qalıb. O da hansıdır? Baxın, F-dir. Bir dənə üçlüyümüz qalıb. F-i tapmağa çalışaq. Baxın, bir dənə üçlüyümüz sağda qalıb. Diqqətlə baxmış olsaq, baxın, bir dənə üçlüyümüz budur. Deməli, bu da olacaq F. F-i də tapdıq. Qalıb 2 dənə 4lüyümüz. Biri S-dir, biri A-dır. Diqqətlə baxın. Məsələn, Bu hərfinin ayna ilə əlaqəsi var, amma y-nin c ilə əlaqəsi yoxdur. Deməli, y-nin ayna ilə əlaqəsi olsa, deməli 4 olacaq a, digəri də olacaq c. Artıq hər birini tapdıq. Bizdən nə istəyir? Rəqəmlərin yerinə yazılmalı hərfləri tapın. Daha sonra hərfləri əlifba sırası ilə düzdükdən sonra rəqəmlərin, hərflərin, ə, rəqəmləri hərflərin müvafiq ardıcıllığı ilə düzün. Əlifba sırası ilə 2 nömrə düzəyək: a, b, c, d, e və f. Daha sonra baxaq A-nın qiyməti necədir? 4-dür. 4. 4. B-nin qiyməti 2-dir. C-nin qiyməti baxırıq, 3-dür. Daha sonra D-nin qiymətinə baxaq. D-nin qiyməti 6-dır. E-nin qiyməti 5-dir. F-in qiyməti isə baxaq. F-in qiyməti isə hardada verilib? Diqqətlə baxaq. F-in qiyməti isə 1-dir. Bəli, baxın burada verilib. Nə alınacaq? 423651. Cavab variantlarına baxırıq. A variantı doğru variantımızdır. Həqiqətən çətin də stil, yenə model bir sualdır. Abituriyent jurnalına düşmüş bir sual tipidir. Yəni əslində düşə biləcək ə, çətin səviyyəli sual hesab olunur. Bu mövzuda ə, bu ə, şəkil analizi mövzusunda çətin bir sual hesab olunur, amma rahatlıqla yaza biləcəyiniz bir sualdır. 9-cu suala baxırıq. H, F və V-nin cəmini tapmağa çalışmalıyıq baxın hesab əməllərində xüsusən vurma və bölmədə bilməli olduğumuz bəzi xüsusi qaydalar var. Əslində xüsusi qaydalar deyil, hər birini onsuz da bilirik, sadəcə bunu test yazarkən tətbiq etməyə çalışmaq lazımdır. Bunlar da nədir? İlk növdə bilməlisiniz ki, F-i bu ədədə vuranda aldığımız ədəd, baxın burdakı ədəddir. V-ni bu ədədə vuranda aldığımız ədəd burdakı ədəddir. Bu qayda qanunluqları onsuz da bilirik. Sadəcə bunları tətbiq etməli lazımdır testləri edərkən. Və baxın bir bura düşüb, olduğu kimi aşağı düşüb deyici ki bax bu qara e, dairəmiz bizim birdir çünki altında heç bir şey yoxdur deyə oldu kimi gəldi düşdü aşağı. İndi baxaq. F-i dedik 83-ə vuran da aldığımız ədəd budur. Yəni F-i biz 3-ə vuran da sonu 1 olacaq. 3F bərabərdir nə sonu 1 olacaq. Bu 1 ola bilməz. Yəni 3-ə belə bir ədədə vura bilmərik ki, sadəcə 1 alaq. 11 ola bilməz. Ancaq nə ola bilər? 21 21 ons efimiz nə isə olacaq? 7 olacaq. Deməli biz rahatlıqla efin yerinə yətirib 7 yaza bilərik. İndi 7-ni 80-ə vurduqda aldığımız ədəd burdakı ədəddir. 7 dəfə 3 21 iki yadda, 7 dəfə 8 56 iki də yadda idi 58. 581 alınmış olur. Baxın, 1 düşdü aşağı. 8-in üstə nə sə gəlir? Alınır 3. Deməli 8-in üstündə hansı belə ədədi gəlib 3 sala bilməz. Deməli bu nə olacaq? 13 olacaq. 3 yazacaq, 1 yadda qalmış olacaq. Bu zaman 13 olması üçün bu qalıq ədədimiz olacaq 5. 8-in üstə də 5 yəni alınır nə isə 13, 3 yazaq 1 yadda. F-imiz 7 idi. 1 yadda 5 də burda. 6, 6-nın üstə də bu qara dairəyə gəlib alınıb 7. Deməli bu qara dairəmiz də olacaq 1. Keçək indi hla v-ni tapmağa çalışaq. Baxaq. Baxın, sonu 5-lə bitib. 3v-nin sonu bitir 5-lə. Bu istənilən halda 5 olmayacaq. 25, 35 olmayacaq. Deməli elə bu 15-dir. Burdan da bərabər olacaq v-imiz neçə? V-imiz bərabər olacaq 5-ə. Deməli v-imiz də 5-dir. Biz 5i 80-ə vuranda aldığımız zədəti ki buraya yazılır. 5 də 3 15 1 yadda. 5 də 8 40 1 də yadda dedi 41. Həqiqətən tapmalı olduğumuz zədə də artıq almışıq demək olar ki. 1 düşdü aşağı. 8 + 5 = 13, 3 yazaq 1 yadda. 5 + 6 1 6 1 yadda dedi 7. 4 də olduğu kimi aşağı düşəcək. H-miz də olacaq 4. Deməli H oldu 4. V oldu 5, F oldu nə isə 7. Cəmimiz bizə nə səm verəcək? 16-nı vermiş olacaq. Yəni D variantı bizim doğru variantımız olmuş olur. Oncu suala baxırıq. Baxın, bölmə ilə bağlı bir hesab əməli verilib. Yenə bilməli olduğumuz əsas qayda hansıdır? 1 vurulsun C ədədi, baxın burdakı ədəddir. 9u C-yə vuranda alınan ədəd burdakı ədəddir. A-nı C-yə vuranda alınan ədəd isə burdakı ədəddir. Sanki hər dəfə çıxma işarəsinin altında olan ədəd alınmış olur. İndi yazmağa çalışmış olsaq. Baxın, hardan başlayacağıq? Elə bu hissədən başlayə bilərik. 5-dən nə bir dənə çıxıb alınıb 9. Deməli əslində C-dən birini verib bol bol 15, 15-dən neçənə çıxanda 9 alınır? 6-nı çıxanda alınır 9. C-dən baxın birini verəndən sonra yenə 1 çıxmışıq 0 alınıb. Deməli C-miz 2 imiş ki. C-dən birini verdik 5-ə. Daha sonra burada qaldı 1. 1-dən də 1 bir çıxanda 0 alınır. Deməli C-miz də 2-dir. C 2-dir, gətirək yerinə yazaq. B-miz də 6-dır. B-nin də qiymətlərini yerinə yazmış olsaq, baxın. İndi baxaq nəyə? Dedi ki, A ədədini Burdakı ədədinə vuranda alınan ədəd budur. Yəni 2 A şəklində yazaq, vurulsun A ədədi bərabər neçəyə? 96-ya. Burdan da rahat şəkildə A-nı tapa bilərik. Baxın, sanki sonu-sona vuranda yenə 6- ilə bitir. Hansı ədədi bir-birinə vurduqda və ya hansı ədədin kvadratı kvadratın sonu 6 olur? 4-dür. 4 dəvə 4, 4 bizə verəcək 16-nı. Deməli, eləməs olacaq 4. A-mız da 4 olsa, həqiqətən bərabərliyimiz ödəyəcək. Bizdən nə məsə A-nın qiymətini tapmağımızı istəyir. Buna görə də doğru variantımız olacaq C variantı. 11-in suala keçid edirik. 11-in sualımız yenə ardıcıllıqla bağlı bir sual tipidir. Baxın, 2 dənə sual işarəsi verilibsə bizə iki ardıcıllıq şəklində baxa bilərik. Birincisi 45-dən bu 45-ə, 44, 36 və birinci sual işarəsi. Daha sonra 10, 14, 23, 39 və ikinci sual işarəsi. 11-14-də baxın aşağıdakı ardıcıllığımız 4 vahid artıb, daha sonra 9, 16, davamında nə gələcək? Baxın 4, 9, 16 davamında gələcək 25. Bu nə deməkdir? 2-nin kvadratı, 3-ün kvadratı, 4-ün kvadratı və indi 5-in kvadratı. Deməli 39 25 vahid artacaq. 39-un üzərinə 25 gəldikdə nəni verir? 64-ü verir. Deməli ikinci ədədimiz olacaq 64. Ya E variantı olacaq, ya B variantı. Yuxarıdakı ədədimizə baxsaq, baxın 45, 45 ardıcıllığı artım və ya azalma sıfırdır. Daha sonra 45-dən 44-ə 1 vahid, 44-dən 36-ya 8 vahid azalıb. Daha sonra 36-dan da 1 sual şərisinə qədər azaltmalıyıq. Baxın, burada kvadratlara baxdıqsa, burada sanki kublara baxırıq. 0-ın kubu 0, 1-in kubu 1, 2-nin kubu 8. Daha sonra nə gələr? 3-ün kubu. 3-ün kubu da bizə nə sayı verə bilər? 27-ni vermiş olar. 36-dan da 27 çıxanda bizə 9u verəcək, deyəcək ki, 9 64, yəni B variantı bizim doğru variantımızdır. 12-ci suala baxırıq. Şəkildə neçə üçbucaq var? Konkret olaraq qaydanı deyəcəm, daha sonra hardan gəldiyini izah etmiş olacam. Baxın. Oturacaqların sayını nömrələyirik. Baxın, birinci oturacaq, ikinci oturacaq, 3, 4. Daha sonra baxın, bir dənə üçbucaq burdan alınacaq. Birinci oturacaq, ikinci, üçüncü və dördüncü. Növbəti bir dənə də burada var. 1, 2. Nömrələdikdən sonra onların cəmini tapmalıyıq. 1 + 2 + 3 + 4 bu şəkildə cəm bizə verəcək onu. Yenə burada cəm verdi onu. 1+2 ipsə yenə burada verdi 3-ü. Ümumi cəmimiz bizə nə çalır? 23. Deyəcək ki, bəli, A variantı bizim doğru variantımızdır. Şəkildə 23 stən 3 bucağı var. Bunu hardan gəlir? 2-ci nömrədə. Bunda deyim. Baxın, tutaq ki, belə bir 3 bucaq verilib bizə. Nömrəlidirik, 1-ci və 2-ci. Dedi ki, 1+2 bizə verəcək 3-ü. Yəni bu şəkildə 3 dənə 3 bucaq olmalıdır. Onlar da hansılar da? Baxın, biri bu sol tərəfdə qalandır. Bir içində 2 yazılmış. Sağ tərəfdə küçüb sağdır. Birisi bütövlük üç buçağımızdır. Həqiqətən 3 sürə üç, üç bucağı var. Deməli artıq bunu saymağa ehtiyac yoxdur. Bu şəkildə düstur formasında yaza bilərik. Oturacaqları 1-dən sonuncuya qədər nömrələyirik, daha sonra onların cəmini tapırıq, uyğun olaraq və ən sonda aldığımız ədədləri bir daha topluyuruq. Başqa nələr görə bilərik bu mövzuda? Məsələn, nə görə bilərik? Kvadratların sayılmasını görə bilərik. Məsələn, tutaq ki, belə bir kvadrat verilib bizə. Baxın, 3 sətir var, 3 xana, sətirdə də 3 xana da sütundadır. Nə edəcək? 1, 2, 3. Bu şəkildə nömrələyəcək yenə. 1-in kvadratı, 2-nin kvadratı, 3-ün kvadratı. Daha sonra onların cəmlə baxmış olacaq. 1-in kvadratı verir 1-i, 2-nin kvadratı verir 4-ü, 3-ün kvadratı verir 9-u. Deyəcək ki, şəkildə 14 dənə kvadrat var. Bu şəkildə yadda saxlayın və başqa bir halda necə qarışmıza sıxacaq? Məsələn, düşünək ki, bizə belə bir düzbucaqlı verilmiş olacaq. Bu formada bir düzbucaqlı verilib də bizdən nəyi soruşur? Bizdən baxaq, bir dənə artıraq bura. Bizdən kvadratların sayını soruşur. Görürük ki, 1 2 3 4 dörd dənə e, sətirdə xanamız var, üçdə də sütunda xanamız var. Düzbucaqlı formasına verilib və içərisindəki kvadratların sayını soruşur. Bu səfər nə edəcəyik? Baxın, 1 2 3 4 eyni zamanda 1 2 3. Bunu yazdıqdan sonra nə edirik? 3 vursun 4. 3 vursun 4 bərabərdir 12-yə. Daha sonra üç, iki, 2 vuruqlu 3. 2 vuruqlu 3 bərabərdir 6-ya və 1 vuruqlu 2. 1 vuruqlu 2 bərabərdir 2-yə. Və bunların cəmini tapmış olacağıq. Bunların cəmində bizə nə sən verəcək? 20-ni vermiş olacaq. Deyəcək ki, baxın bu şəkildə 20 dənə kvadrat var. Onu da necə tapdıq? 3-ü vurduq 4-ə. Uyğun olaraq 2-ni vurduq 3-ə, yenə 1-i vurduq 2-yə. Sanki çarpan şəklə vura-vura yuxarı-saola doğru qalxır. Keçək 13-cü sualımıza. 13-cü səhifədə şifrələr mövzusu ilə bağlı bir sual tipdir, yenə model sualdır. Yazıb ki, "Mars, tərs və part" sözləri verilmişdir. Hər bir hərf uyğun olaraq 1-dən 7-yə qədər rəqəmlənib, rəqəmlərlə şifrələnmişdir. M hərfinə 2 nə də 4 ola bilməz. Bu qayda da şərtimiz davam edir. Deməli, bilməlik nəyi? Bizə 3 cümlə söz verilib: Mars, tərs və part sözləri. Baxın, hər bir söz hər hansı bir çevrəyə uyğundur, çünki 3 cümlə də çevrəmiz var. Məsələn, tərcə Mars uyğun olacaq bu çevrəyə və ya yuxarıdakı sağ tərəfdə verilmiş bu çevrəyə. Onu artıq biz düşünəcəyik. Bəs necə tapacaq? Baxın, Mars tərs və par sözündə hər bir sözdə olan hərfin misansıdır? R-dir. Er R hərfi bütün sözlərdə var. Deməli biz də çevirdə elə bir rəqəm tapmalıyıq ki, elə bir ədəd tapmalıyıq ki, bütün çevrələrin içərisində yerləşsin. O da hansıdır? 3-dür. 3 Üç bütün çevrələrin kəsişməsində yerləşib. Deməli bu olacaq R. Er. 3-ə uyğun gəlir R-ə. Daha sonra baxırıq nəyə? Baxın, 2, 4 və 6. Ancaq bir çevrənin çərçivəsindədir hər biri. Ayırılıqda bir, bir çevrənin çərçivəsindədir. Deməli biz elə 3 dənə hərf tapmalıyıq ki, bunlar ancaq hərəsə bir sözdə olsun. Məsələn, marş sözündə M hərfi ancaq marş sözündə var. Tər sözündəki Ə hərfi ancaq tər sözündə var. Part sözündəki P hərfi ancaq P hərfi e, part sözündə var. Deməli M, T və P hərfləri. Hərəsindən bir dəfə istifadə olunub. Və şərtdə yazılıb ki, M hərfi nə 2-nə də 4-lə şifrələnməyib. Baxın, M hansılar ola bilərdi? 2, 4 və 6 ola bilərdi. 2, 4, 6. Amma şərtdə yazılıb ki, nə 2, nə də 4 olmayacaq. 2 və 4 olmasa M-ənə qalır. M-ə qalır. Bir də nə 6. M oldu burada. Davamında yazdıq ki, A hərfi 4 ilə şifrələnməyib. Baxım, MTP yazmışıq, MAP-dəsini. Bu MTP deyil, MA və P-dir. A hərfi 4 ilə şifrələnməyibsə, dedik ki, 2, 4 və 6-dan biri olacaq. Çünki hərəsinin bir dəfə istifadə olunub. A artıq 6-dan istifadə etmişik. Eyni zamanda 4 də olmayacaqsa, Ə-yə bir dənə qalır, 2 qalır. Deməli, Ə-miz də olacaq 2. P-yə də nə qalacaq? 1 dənə. Burdakı 4 qalmış olacaq. P-yə də uyğun gələcək 4. Bir kənarda indi yazaq. Dedi ki, 2 oldu Ə, 3 oldu R, er, 4 də oldu P. Bunları tapdıq. İndi sözlərimizi qurmağa çalışaq. Məsələn, Mars sözünü hara yerləşdirə bilərik? Mars sözünü ancaq bu çevrəyə yerləşdirə biləcəyik. Çünki baxın, M hərfi burdadır. İndi Mars sözünü bura yerləşdirəcək. Baxın, P bu hərfi burdadır. Part sözünü də bura yerləşdirəcək. Part və Mars sözlərində ortaq olan neçə rəqəm hərfimiz var? Baxırıq indi. Mars və Partda ortaq olan baxın AR, burada da AR, 2 dənə hərfimiz var. Onsuz da R-i tapmışıq. R 3-dür. Bir dənə qalır 5 və ya A. Bir dənə qalır A. A-nın da şifrəsi nə olacaq? Baxın, ortaq 1 dənə rəqəmimiz qalır 2 çevr arasında. O da uyğun gələcək A-ya. Deməli ata uyğun oldu 5-ə. Və ya 5 uyğun oldu, ay, bu şəkildə yaza bilərik. E, R, P və A-nı tapdıq. Baxın, Mars sözündən M, A, R üç hərfi var. Bir dənə çatışmayan nədir? S-dir. S-i də 1-ə yazsaq, rahat şəkildə deyə bilərik ki, Mars sözü tamamlandı. İndi part sözünü tamamlamağa çalışsaq, baxın P, A, R bir dənə qalıbdı. 7-nin yerinə də T yazacağıq. Uyğun olmuş olacaq. 6 ədəd tapmışıq indi. 7-yə də Ken yazısıq artıq demək ki, bütün hərfləri tapmışıq. Part, Mars və tərs sözlərin hər birinə qurmuşuq. Bizdən uyğunlaşdırmanı istəyir. Baxın, 1 M və T-dir. M neçədir? M 6-dır, T də 7-dir. Deməli, 1-ə uyğun gələcək 6 7, yenə yəni B variantı. 2-də S və P yazılıb. Baxırıq. S neçədir? S 1-dir, P isə 4-dür. 1 və 4 uyğun gələcək, o da C variantında var. Daha sonra A və -a hərfi. 1-ə 2 uyğunlu, 1-ə də 5 uyğunlu. 5 və 2 isə A variantında var. Deməli 1ə b, 2yə c, 3ə də a uyğun olmuş olacaq. Keçid edəcəyik 14-ün sualımıza. Hərflər və rəqəmlər bir-birindən və sıfırdan fərqlənir. Eee bu halda mənim x y tapım. Baxın. Bu şərt hansı hissəyə aiddir? Baxın, burdakı hərflər rəqəmlərə aiddir. Artıq x və y-ə aidd deyil. Yəni burdakı hərflər bir-birindən və sıfırdan müttəq fərqli olmalıdır. İndi baxırıq. Minimum x y-ni tapmağımızı istəyir də. Biz çalışacağıq ki onluq mərtəbəsinə nisbətən kiçik bir ədəd verək. Kiçik rəqəmlərimizi verək ki, daha kiçik bir ədəd alağ ümumiqdə zəhmədikdə. Ən kiçik rəqəmlərimiz hansılar da artçı olaraq 1, 2 və 3. Toplanmalar yerində dəyişdikdə cəm dəyişmir deyə bunlara uyğun olaraq 1, 2 və 3-ü verə bilərik. Fərq yoxdur, hansını-hansını vermişik. Daha sonra iki dənə hərfiniz var. Baxın, b və 2-nə dəyimiz. Yəni b və d-miz qalır. B və d-yə daha sonra digər kiçik rəqəmlər vermiş olsaq, hansı rəqəmlərimiz var? 4 və 5 var. İndi qərar verməliyik ki, hansını hansına verək. Baxın, D4 verəcək B-yə 5. Nəyə görə? Əgər biz D4 versək, 4 + 4 bizə verir 8-i. Amma D5 vermiş olsaq, 5 + 5 bizə verəcək nəcəni? 10-u. Baxın, iki vəziyyət elə burada fərq yarandı. Biz minimumu seçirik D-yə. Deməli D-lərə verəcək nəcəni? 4-ü verəcək ki, daha kiçik bir ədəd ala biləşik. D-lərə 4 verəcək, B-lərə də 5. Bu aldı 15 24 və 34 san. Yəni. Baxaq bizə nə verəcək. 8 5dir burada. 13 bir yaddan. 6 1 yaddı dedi 7. Deməli x-in xy-imiz minimum nə olacaq? 73 olmuş olacaq. Yəni D variantı bizim doğru variantımız olmuş olur. 15-in suala baxırıq. Kakuro verilib. 1-9 arası rəqəmləri baxın bu xanalara elə yerləşdirmək lazımdır ki Sətir-sətir və sütun-sütun heç bir təkrarlanma olmasın. Hər hansı bir rəqəminiz təkrarlanmasın. Eyni zamanda cəmləri burdakı ədədlərə bərabər olmuş olsun. Məsələn, bu 3 xanada yazdığımız ədədin cəmi 15-ə bərabər olsun. Məsələn, baxın, bu 2 xanada yazdığımız ədədin cəmi 17-yə bərabər olmuş olsun. Yazmağı hardan başlayacağıq? Ya ən kiçik ədəddən ya da ki ən böyük ədəddən. Ən kiçik ədədimiz burada 3-dür. Baxın, bu 2 xananın cəmi 3-ə bərabərdir. Cəmiyə bərabər olan ədədlər misal hansılardır? 1 və 2. Hansını hansına ədəyəcəyimizə necə qərar verəcəyik? Baxın, istəsəz ehtimal olaraq yazarsınız, buna 1, buna da 2 yazarsınız. Demişdi ki, təkrarlanmamız olmamaldı. Amma bu sətirə baxdıqda görürük ki, 4 ancaq 2 iki və 2-nin cəmidir. Əgər biz 4-ü 2+2 kimi göstərməyə çalışsaydıq, 2 biz təkrarlanırdı. Deməli, biz bu hissəyə 2 yaza bilmərik. Ona görə 2-ni götürüb yazacağıq bura, 1-i də bura. İndi 4 1-lə nəyin cəmidir? 3-ün cəmidir. Bura da yazdıq 3. Digər tərəfdən keçək böyük ədədimizə. 17 hansı ədədlərin cəmidir? 9 və 8-in cəmidir. Hansını haraya yazacağımıza necə qərar verəcəyik? Baxın, əksərən çalışın ki, böyük ədədə böyük ədədi yazın, kiçik ədədə kiçik ədədi yazın. 16 15-dən böyükdür, 9 da -də 8-dən. Deməli 9-u bura yazaraq 8-i bura. Hər zaman keçərlik qayda qanunluq deyil, amma əsasən bu tip testlərdə bu şəkildə müəyyən cədvəlləri qurarkən və ya hər hansı bir kakronu həll edərkən Böyədə də, böyədə də doyğun götürün, kiçikədədə də, kiçikədə doyğun götürmüş olacaqsınız. İndi baxaq, cəmi 16-ya bərabərdir 9 və nəyin 7-nin. A oldu 7. Cəmi 15-ə bərabərdir. 8 2 vənəyin, baxın 8 + 2 = 10, 8-in üstünə 5 gəlsə bizə verəcək 15-i. Deməli, burada da olacaq 5. Bizdən nə istəyir? A + B-ni istəyir, A + B cəmrini tapmağımızı istəyir. Bu da Yətdir 8-ci cəmdə bizə nə cavab verəcək? 15-i vermiş olacaq. Baxın, sətir və sütun üzrə təkrarlanmamız olmadı. Cəmlərimiz də hər birində doğru oldu. Deməli, Kakron həqiqətən doğru həll etmişik. 16-cı suala baxırıq. 16 və 17-nin suallarıımız. Hər bir analogiyaya bağlı sual tipləridir. Baxın, bu suallar işləyərkən nə olur olsun, həll cavabını bilmədiyiniz və ya mənasını bilmədiyiniz sözlərin hər birini internetdə yazıb axtarış Hətta cavab variantlarında verilmiş, mənasını bilmədiyiniz sözləri belə internetdə yazıb axtaracaqsınız ki, o sizdə xatirə olaraq qalsın, xatirə olaraq qalan hər hansı öyrəndiyiniz bir məlumat sizin yadınızdan daha keç çıxır, nəhayət ki onu kimdən seçdəsiz. İndi baxaq bir-bir testimizi həll etməyə çalışaq. İnflyasiya və deflyasiya yazılıb, bir-bir sözlərin mənasını izah edəsəm. İnflyasiya bazarda qiymətin sürətli şəkildə artmasıdır və ya pulun dəyərdən düşməsidir, milli valyutanın dəyərdən düşməsidir. Deflyasiya isə əks prosesdir. Milli valutanın nisbətən dəyər qazanması hesabına qiymətlərin aşağı düşməsidir. Deməli, inflyasiyanın əksi oldu deflyasiya. Və bizə verilib devalvasiya. Devalvasiya nə olar? Devalvasiya bilərəkdən milli valutanın məzənnəsinin aşağı salınmasıdır. Məsələn, düşünək ki, əvvəlcə 1 dollarımız necə deyək, baxın, 5 AZN-dir olduğunu düşünək əvəz düşünək ki bu şəkildə idi. İndi devalvasiya prosesi oldu. Bizim 1 dollarımız və ya 1 dollar oldu neçə azn? 10 azn. Baxın, bu zaman deyəcək ki, biz devalvasiyaya getmişik, milli valyutanın dəyərini aşağı salmışıq. Yəni normalda biz 1 dollara e, düşünək ki, 5 manata 1 dollar ala bilərdik. İndi məzənnəmiz aşağı düşüb deyə, pulumuz dəyərdən düşüb deyə, artıq 10 manata 1 dollar ala bilərik. Bu proses olur devalvasiya prosesi. Mərkəzi bank tərəfindən rəsmi şəkildə həyata keçirilir. Revalvasiya prosesi isə D variantına verilmiş revalvasiya prosesi. Devalvasiya prosesinin əksidir. Bu zaman məsələn düşünək ki, əvvəlcə biz 10 manata 1 dollar ala bilərdik. Baxın, 10 AZN-imiz var. Bunu alaraq 1 dollar. Amma Daha sonra revalvasiya prosesi həyata keçirdik. Məzənnəmizi, milli valyutanın məzənnəsini digər valyuta qarşısında qaldırmaqə çalışırıq. Bu zaman isə, baxın, 5 AZN-ə 1 dollar ala bilərik. Həqiqətən baxın, əvvəlcə 10 manat aldığımız şeyi sanki indi 5 manat aldıq. Yəni revalvasiya etmişik. Pulun dəyərini artırmağa çalışmışıq. Deməli, bir-birinin əksi olacaqdır. Devalvasiya nəksidir. Revalvasiya olduğu üçün devalvasiyadan götürmüş olacağıq. Digər variantlarda yazılmış sözlər. Baxın, canlanma və böhran iqtisadi siklin mərhələləridir. İqtisadi siklin 4 məsas mərhələsi var. Bunlardan biri böhrandır, bir digər belisə canlanmadır, digəri isə e, yüksəliş və ümumiyyətlə depressiya halları kimi 4 əsas halı var. E, o qədər dərinə getməyinizə ehtiyac olmayacaq, sadəcə bilməlisiniz ki, iqtisadi siklin müəyyən mərhələləridir. C və y variantı da aydın oldu. İndi baxaq A və B variantlarına. A variantında yazılmış stack filiyasi sözü. Baxın. Stack filiyasi nə deməkdir? İnflyasiya olduğu halda işsizliyin artmasına stagflasiya deyilir. Normalda hər hansı bir ölkədə inflyasiya normal səviyyədə olduqda, məsələn tutaq ki 5% və ya 5-dən birə çox 10% olsun, 5-10% arası inflyasiyamız var. Bu zaman işsizliyimiz normalda aşağı düşür. Səbəb niyədir? İnflyasiya nisbətən olduqda, yəni çox həddini artıq çox yox, normal səviyyədə inflyasiya olduqda, qiymətlər qalxdığı üçün Şirkətlər daha çox istehsal etməyə çalışır. Düşünək ki, əvvəlcə bir məhsulu, hər hansı bir dəftəri biz alırdıq 5 manata, daha sonra qiymətlər qalxdı, biz aldıq 6 manata. Əvvəlcə bir dəftər satan 5 manat alırdı, indi baxın, bir dəftər satan alacaq 6 manat. Düşünəcək ki, mən artıq bir yox, iki dəftər satım ki, daha çox qazana bilim. Bu zaman inflyasiya nisbətən çoxdur deyə daha çox istehsal etməyə çalışacaq. Çox istehsal etmək üçün də bizə daha çox işçi lazımdır. Deməli, çox istehsal etmək üçün çox işçi lazımdır deyə inflyasiyanın müəyyən səviyyəsində, müəyyən artım səviyyəsində bizim normalda işsizliyimiz aşağı düşür. Amma stagflasiya halı xüsusi haldır. O haldır ki, inflyasiya artdığı halda işsizliyin həcmi də artır. Bu deməli xüsusi bir halımızdır, staqfliyasiyalı. Halı. Staqnasiya nədir? B variantda verilmiş, staqnasiya. Staqnasiya uzunmüddətli dövrdə iqtisadiyyatın artmamasıdır və ya sıfıra yaxın bir artımıdır. Məsələn, tutaq gələ 0.1 faiz artım var iqtisadiyyatımızda və bu uzunmüddətli dövrdə davam edir. Məsələn, 10 illik bir dövrdür ki, bizim iqtisadiyyatımız 0.1-0.5 faiz arası artır. Buna artım da demək olmur. Yəni sürünən bildiyimiz iqtisadiyyatdır. Amma uzunmüddətli dövrdə və ya böhran xarakterində deyə bilərik, amma nə olursa olsun uzunmüddətli dövrü olduğunu yaddan çıxartmaq olmaz. 17-ci sualda baxın, göz haqqında elm oftalmologiyadır, rüşeym haqqında elm isə embriologiyadır. Digər variantları artıq deməyəcəm. Baxın, ictiologiya yazılıb, ornitologiya yazılıb, mikologiya yazılıb, kinologiya yazılıb. Bunu artıq hansılarsa bilirsinizsə, əzbərləmisinizsə daha öncə də lap yaxşı. Bilmədiyiniz hər hansı bir sözü varsa, internetdə yazıb axtarırsınız. Ola bilsin ki, 16-cı sualda ki sözləri başa düşməyə çətin olsun. Çünki konkret olaraq iqtisadi terminlərdir. Sizin ixtisasınız, sizin sahənizdə yəhsə bunlar başa düşməyiniz belə çətin olacaq. Amma istənən aldı 17-ci sualda sadəcə axtarırsınız ki, ideologiya nədir. Bunu axtarıb öyrəndikdə Yadınızda yaxşı qalacaq. Həm də ki, mürəkkəb hər hansı bir termin deyil, deyə, hər hansı altında mürəkkəb bir ifadə yatmır. Deyə, rahat şəkildə yadda saxlaya biləcəksiniz. Keçid edək 18-ci sualımıza. 18-ci sualda simmetriya oxunu nəzərə alaraq yazını oxumağa çalışmalıyıq. Çətin bir sual deyil. Bəli, biraz ola bilsin ki, ilk dəfə görürsüz bu tip bir təsvirdir, amma istəniləndə çətin sual olmayacaq. Qaydalarımız demək ki, şəkil münasibətləri mövzusuna bilirdik. Bağa simmetri yoxu eyni zamanda nə deməkdir? Güzgü əks deməkdir. Burada hər hansı baxın bir simmetri yoxu verilib. Güzgü əksində biz nə demişdik? Şəkil və nisbətləri dərsinə düzgü əksinə demişdik ki, baxın, düzgünün sağ tərəf yaxın məsafəsində və uzaq məsafəsində nə varsa, sol tərəfdə də həmin o olmalıdır. Baxın. Bu testdə necə yazacağıq? Bizə verilmiş baxın sanki bunlar güzgüdür. Uyğun olaraq soldakını sağa, sağdakını sola köçürməklə müəyyən bir yazını almış olacağıq. İndi baxaq, hər hansı bir yerdən başlayaq. Mərkəzdən də başlayə bilərsiz, kənardakı güclülərdən də başlayə bilərsiz. Biz elə başlayaq kənardakı hər hansı birindən. Baxın, burada bir qara nöqtəmiz varsa, həmin qara nöqtə olacaq burada da. Güzgünün solunda və sağında. Eyni ilə baxın, burada 1 2, 1 2 ikinci məsafədə olacaq qara bir nöqtəmiz. Davamında baxın burada 1 2, yenə 1 2 burada bir qara nöqtəmiz olmuş olacaq. Uyğun olaraq bütün simmetrik e, biz fiqurları, qara nöqtələri köçürmüş olsaq, Axırda sonda bir yazını almış olacağıq. Bəli, vaxt aparan testi həqiqətən kifayət qədər vaxtınızı aparacaq, amma nə olursa olsun e, elə də çətini çəkməyəcəksiniz, rahat şəkildə yazacaqsınız. Sadəcə vaxt aparan testi, bəli. Yenə yəni, sağ tərəfdə baxın, burdan xətlərimizi köçürmüş olsaydı, daha doğrusu qara nöqtələrimizi köçürmüş olsaq belə bir vəziyyət alınacaq, elə deyil? Bu nöqtələrin hər birini köçürək. Davamında bax İkinci olaraq düşünə bilərik ki, bəli, sollu sağı keçir e, biz gücüyü əks etmişik, artıq burada işimiz bitib. Xeyr, əslində bitməyib. Baxın, mərkəzdə belə bir güzgümüz var. Biz burdan sol tərəfə, sağa doğru qatlasaq, baxın, bu iki nöqtə bir-birin üstə düşəcək. Elə deyil, tam simmetrik olaraq. Sanki güzgüdən ən uzaq məsafədəki bu nöqtə ilə güzgüdən ən uzaq məsafədəki bu nöqtə üst-üstə düşmüş olacaq. Deməli, eyni zamanda baxın, bu hissədə alınan biz qara nöqtələrimizə bu hissəyə də köçürməlik nə olsun və qarşıxı olaraq Ən nöqtələri bir-birinə parallel olaraq köçürməliyik ki, burada hər hansı bir ifadəni ala bilək. İndi baxırıq. Baxın, sanki hansı hissəmizdə var? Yuxarıda sol tərəfdən 1 2 iki dənə nöqtə qoyandan sonra iki dənə nöqtə qara nöqtəmiz var. Baxın, 1 2 iki dənə nöqtələri qoyduq, daha sonra iki dənə nöqtə qara nöqtəmiz olmalıdır. Baxın, bunları nöqtələdik. Və baxırıq ki, bu hissədə onların altında iki dənə nöqtə var. Gətirib burada onların altına iki dənə nöqtə qara nöqtəmizi çəkirik. Növbəti. Baxın, burada sol tərəfdə 1 verilib, sağ tərəfdə 1 verilib. Deməli, sol tərəfdə birini, sağ tərəfdəki bir qara nöqtəyə çəkmiş olacağıq. Davamında onların baxın altında hərəsində bir dənə nöqtəmiz var, onları da çəkək. Yenə sol tərəfdə bunların altındakı nöqtələrimizi, bu iki nöqtəni gətirib çəkirik sağ tərəfdə, bu ikisinin altına. Yenə baxırıq ki, bu iki nöqtənin altında da nöqtələrimiz var. Deməli, onları da gətirib çəkəcək bu hissəyə. Daha sonra baxırıq nəyə? Baxın, burada solda 2 dənə qara nöqtəmiz var. Eyni qara nöqtəyəətirib burada so sağ tərəfdə ən ə, kənara çəkirik. Davamında baxın, burada 2 dənə qara nöqtəmiz var. Simmetrik olaraq onları gətirib çəkməliyik və ya heç ona baxmayın. Bu 2 qara nöqtəni biz sol tərəfə aşağı itmiş olsaq, 2 məsafədə 2 dənə qara nöqtəmiz var. Baxın, 1 2. Bu 2 nöqtəyə nə olacaq? Qara nöqtəni çəkmiş olacağıq. Bunları da çəkdik. Davamında yenə baxın, burada 2 dənə nöqtəmiz var. Bu 2 nöqtə hara köçəcək? Baxın, tam güzgünün biri solunda da biri sağında. Deməli eyni xətt üzrə baxsaq güzgünü solunda və sağında olacaq. Biri olacaq burada, biri də olacaq burada. Bunları da çəkdik. Davamında nə edəcəyik? Baxın, bu iki qara nöqtənin solunda ikisi var, sağında ikisi. Deməli iki dənəsini də bura çəkmiş olacağıq. İkisini bura çəkəcəyik, ikisini də baxın bu hissəyə çəkmiş olacağıq. Davamında nə edirik? Davamında baxın aşağısında iki dənə qara nöqtəmiz var. Bunları da çəkmiş olsa, baxın 1-2 məsafədədir. 1 2 məsafədə olmuş olacaq. On çəkdik bu hissəyə. Yenə 1, 2, 2 dənəsini ötürüb sağda bura birini çəkmiş olacağıq. Baxırıq ki, baxın, burada aşağıda 2 dənəsində hələsinin bir dənə qara nöqtəmiz var. Biri düşəcək hara? Ən sola. Ən solda olan baxın, bu qara nöqtəmiz düşəcək ən son hissəyə bura düşmüş olacaq. Daha sonra burdakı bu qara nöqtəmiz düşəcək hara? Və ya heç ona yenə baxmış, baxmış olmasaq da bu gücüyə baxsaq, baxın gücüdən 1 2 2 dairə ötürüb üçüncü dairənin qaralanmışıq. Yəni gücüdən 1 2 2 dənə ötürüb üçüncü dairənin qaralanmış olacağıq. Və yenə yəni, həmin nöqtələrin altında baxın 2 dənə nöqtəmiz var. Bunları yetirib simmetrik olaraq keçirmiş olsaq bura. Əslində artıq 2 dənə hərfinizi almışıq. Nə yazılıb bura? A və A hərfi. Birinci və sonuncu hərflərimiz A və A-dır. İndi ortadakı hər hansı birinə baxmış olsaq, məsələn baxaq elə mərkəzdəkinə. Mərkəzdəkin çəkmiş olsaq, baxın bu hissədən başlayıq. Bir dənə ötürüb qara dairə çəkib, bir dənə ötürüb qara dairəni çəkəcək. Həmin qara dairənin sonunda bir, bir də varsa, burada da sağında biri olmuş olacaq. Daha sonra baxın, burada biri varsa, burada da biri olacaq. Eyni qaydada. Baxın, iki dənə burada nöqtəmiz var. Bu ikisini köçürəcək bura. Davam edir. Biri burada var, köçürəcək baxın bu hissəyə. Bunu köçürdük. İndi bu simmetrik oxa baxmış olsaq. Baxın, bir nöqtədən sonra iki dənə nöqtəmiz var. Baxın, bir nöqtəni ötürdük, iki dənə qara nöqtə çəkdik. Bunun altında bir dənə də var. Baxaq. Çəkəcəyik baxın bu hissəyə. Növbəti bunu gətirib burada bunun altına çəkəcəyik. 2 dənə qara nöqtəmiz var. Güzgün yaxın məsafəsindən yenə 2-nə qara nöqtə çəkəcəyik. Davamında baxın 1 2-nə ötürüb sağ tərəf 2 dənə nöqtə çəkmişik. Yenə 1 2-nə ötürüb sağ tərəf 2 dənə nöqtə çəkmiş olacağıq. Davamına baxaq. Baxın aşağısında 2 dənə belə qara nöqtəmiz var. Yenə simmetrik olaraq bunları köçürəcəyik. Altında biri var. Gətirib bura köçürəcəyik bunu və ən aşağıda 1 dənə qara nöqtəmiz var. Bunu da gətirib köçürəcəyik bu hissəyə. Yavaş-yavaş demək olar ki, ifadələrimiz çıxır, amma yenə simmetrik olaraq köçürmələrimizə davam edirik. İndi baxaq, məsələn, mərkəzi hissəyə bir də qayıdaq bu hissəyə. Bir də qayıtmış olsaq. Baxın, burdakı bu qırmızı nöqtəmiz köçəcək hara? Bir dən ötürüb gələcək baxın bu hissəyə. Daha sonra başqa hansı qalır? Məsələn, Diqqətə baxmış olsaq, 1 2 3, 3 dənəndən sonra bir qırmızımız var. İndi yani 1 2 3, 3-dən sonra baxın, burada bir qırmızımız olmuş olacaq. Davamında baxın, burdakı bu 3 dənə qırmızını uyğun olaraq köçərəcək bu hissəyə. Bunları köçürdük. Başqa hər hansı biri qalıb mı? Diqqətlə baxaq. Baxın, bu qalıb burada. Bu qırmızı nöqtəmiz gələcək hara? Tam bu hissəyə, bu küncə gəlməmiş olacaq. Davamında nə edəcəyik? Yenə köçürmələrimiz var. Bu oxa simitə oxu kimi baxmış olsaq, bu nəsini də çəkmişdik. Bunları yenidən çəkək. Mhm davamında nə idi? Məsələn, baxın, bu düz xəttə baxaq, bu güzgüyə baxaq. Sol və sağ uyğun olaraq köçürmüş olsaq. Bu nöqtələrimiz köçürəcək. Daha sonra bunu uyğun olaraq, baxın, burdakı nöqtələrimizin hər birini köçürməliyik. Baxın, mərkəzdəki hərflərimiz demək olar ki, artıq çıxıb. Axıra qədər hər birini yazmayacaq, çünki kifayət qədər vaxtımız gedəcək buna. Axıra qədər hər birini yazmağa ehtiyac yoxdur. Sadəcə bunu yazdıqda, baxın, simmetrik olaraq bunların hər birini köçürmüş olsaq Simmetrik olaraq keçəndə artıq ikinci hərfimiz çıxır. İkinci hərfimiz çıxır deyə artıq demək olar ki, nə yazacağını tapa bilərik. Bu hissəni artıq özünüz baxacaqsınız. A M sonda da A var. Yəni bura AM yazılıb əsində. İkinci hərfi M hərfindir. Demək olar ki, ortaya çıxartmışıq. Davamını da özünüz baxacaqsınız. Vaxtımı çox getməsin deyə bu suala onsə kifayət qədər vaxt ayırdıq. Yerdə qalan hissəni özünüz yazmış olacaqsınız. 19-cu suala baxırıq. Şifrəmə əmsili ilə bağlı bir sual tipidir. Elə də çətin deyil. Baxın. İt kiçik x hərfinə çevirib böyük e, kiçik x hərfinə, yəni ki çevirib böyük x hərfinə. Daha sonra balıq böyük n hərfinə olduğu kimi saxlayıb. Burdakı quş işarəsi k-nın, kiçik k-nın olduğu kimi saxlayıb. Pişik isə böyük u-nu kiçik u-ya çevirib. Deməli, cavab variantlarından biri burada yazılmış bu sözə uyğun gəlməlidir. Baxaq, bir-bir yazmağa çalışaq. F hərfi Baxın, dedi ki, ip kiçiyə f böyüyə çevirir. Həqiqətən ip kiçik x-ı böyük x-ə çevirmişdi. A variantı həllik doğrudur. Balıq böyük f-i olduğu kimi saxlayacaq. Baxın, balıq böyük e-ni olduğu kimi saxladı. Deməli böyük f-i də olduğu kimi saxlayacaq. A variantında B-də baxın yenə eyni qaydadır. Bunlarda heç bir problem yoxdur həllədik. İndi baxırıq ikinci hissəyə. Baxın. Pişik A-ya görək nə edəcək? Baxırıq pişik harda var? Burada var. Pişik böyük U hərfinin keçirir kiçik U hərfinə. Həqiqətən böyük A-nı keçirəcək kiçik A-ya. A variantında problem yoxdur. Quş nə edəcək? Quş kiçik A-nı olduğu kimi saxlayırdı. Həqiqətən kiçik A-nı da olduğu kimi saxlayacaq. Heç bir problem yoxdur. C variantında da olduğu kimidir. D-də də bir də baxırıq E variantına. E variantında isə baxın, pişik kiçik A-ya nə edəcək? Baxırıq ki, pişik böyük U-nu kiçik U-ya çevirirdi. Amma kiçik A-nı böyük A-ya çevirəcək və ya kiçik hərfi böyük hərfə çevirəcək deyə konkret olaraq sübutumuz yoxdur. Ona görə E variantı siləcək. E variantı doğru deyil. İndi keçək digər hərfimizə, məsələn, baxaq S-ə. S böyük S necə olacaq? Balıq böyük S-nin yanında gəlir. Balıq gəldikdə olduğu kimi qalırdı. Hələlik A variantı qalır. Daha sonra it kiçik S-nin yanında gəlirdi. Baxın, kiçik hərfin yanında gəlib böyük hərfinə çevirib. Deməli B də hələlik doğrudur. Yenə C variantı bu hissə doğrudur. Baxırıq D variantına. D variantında it böyük S-nin yanında gəlir. Biz baxdıq ki, iti kiçik x-in yanına gələndə böyük x hərfi olurdu. Elə deyil, böyük x hərfi olurdu. Deməli, artıq bunu deyə bilmərik. Böyük s-in yanına gələndə kiçik s olacaq və ya böyük s olacaq, bunu deyə bilməyəcək. Deyə D variantda yanlışdır. İndi baxırıq necsəyə. O hərfinə baxaq. Baxın, quş kiçik o hərfinin yanında gələndə olduğu kimi qalacaq, doğrudur. Baxın, kiçik k hərfinin yanında gəldik, olduğu kimi qaldı. A variantı hələlik doğrudur. Yenə eyni b variantı doğrudur. Baxın, quş böyük o hərfinin yanında gəlib onu deyə bilməyəcək çünki böyük o hərfin yanında gəldiyində bağlı hər hansı bir sübutumuz yoxdur və bilirik ki quş hərfin yanında gəlirsə olduğu kimi qalır. Böyük o hərfin yanında gəlib kiçik o hərfi almaz istənilən halda ona görə C variantda yanlış olmuş olacaq. Daha sonra baxaq nəyə? Burdakı kiçik l hərfimizə. L hərfi. Baxırıq Ya pişik böyük el hərfinə çevirəcək kiçik el hərfini. Hələlik doğrudur. Yenə eyni variant burada doğrudur deyə bunlara baxmayacağıq və baxmış olsaq bu hissəyə artıq cavabımız demək ocuq çıxmış olacaq. Baxın. İt işarəsi böyük el hərfinə nə edirdi? Bunu konkret olaraq deyə bilmirik. Biz bilirdik ki, kiçiyi böyüyə çevirir, amma böyüyü kiçiyə çevirir deyə bilmərik. Çünki böyüyü kiçiyə çevirən pişik idi, it deyil. Buna görə A variantı yanlış olacaq. Baxın, it Kiçik el hərfinə nə edəcək? Çevirəcək böyük el hərfi olmuş olacaq. Həqiqətən B variantı deyəcək ki, bizim doğru variantımızdır. Biraz vaxt aparan test idi. Yəni 19-cu test, amma yaza biləcəyiniz bir test tipi idi. 20-ci testdə iki nərə rebus verilib. Yəni bir-bir baxaq. Demişdik ki, rebuslarda və cədvəllərdə nəticənin olub-olmamasına baxmalıyıq. Diqqətlə baxmış olsaq, biz burada nəticəni görə bilərik. Sanki kənardakı bu ədədlərdən daxildəki bu ədədimiz alınıb. Yəni kənardakı bu ədəddən daxildəki bu ədəd alınışıq. Və Gözdən qaçırmamalı olduğumuz bir şey var. Baxın, fiqurların tərəflərini saymaq olur və hər biri fərqlidir. Deməli bu təsadüfi deyil. Demişdi ki, fiqurların tərəflərini saymaq mümkünsə, şəkil münasibətlərində rebusda mütləq sayın. İndi kənardakı ədədlərə nə edə bilərik? Bunları toplaya bilərik, elə müəyyən dörd əməliyyat yerinə yetirə bilərik. Bölə bilərik, toplaya bilərik, çıxa bilərik və vura bilərik. Baxın, bölə bilməyəcək. 9 7-yə, 7, 7 6-ya bölmür. Bölmə yoxdur çıxmanın olub-olmamasına necə qərar verə bilərik? Nədən nəyə çıxacağımıza qərar verə bilmirik də bununla sələcik. Qalır toplama və vurma. Vurma daha böyük ədəddə gedib çıxacaq deyə hələlik buna baxmırıq. Deməli toplamaya baxacağıq ilk növbədə. 9 2 8 6 və 7. Cəmimizə nə səm verəcək? Baxın. Burada 11, 19, 25, 7 və 32 alınmış olur. Ümumi cəmimiz oldu 32 demişdi ki, fiqurun tərəflərinin sayını tapmaq lazımdır. Baxırıq ki, beş tərəf var. Həqiqətən biz 32-dən fiqurun tərəflərinin sayını, yəni 5-i çıxmış olsaq, daxildəki 27-ni bizə vermiş oluruq. Yenə baxın. 9 3 6 5 8 2 və yenidən 9. Bunları toplamış olsaq, nə alınacaq? 10, daha sonra 12, 22, 11 də bu 33. 33-ü sadə elə deyil ümumi cəmmimiz. 33-dən nə çıxırıq? Fiqurun tərəflərinin sayı 1 2 3 4 5 və 6. 33-dən 6-da çıxanda bizə 27-ni vermiş olur. Bəli, 27-ni götürüb mərkəzə yazıb. Deməli biz ilk növbədə tapırıq kənardakı ədədlərin cəmini. 1 6 7 3 bu 10 19 23 25 32 37. Ümumi cəmmimiz oldu 37. 37-dən tərəflərin sayına çıxmış olsaq 1 2 3 4 5 6 7 və 8. 37-dən 8 çıxanda bizə 20. Necəsini vermiş olacaq? 29 vermiş olacaq deyəcək ki, A variantı bizim doğru variantımızdır. İndi baxırıq. Növbəti rebusa yenə nə edə bilərik? Baxın. Buseva görür ki, eyni fiqurlardır, tərəflərin sayı bilirik deyə, amma eyni fiqurlardır deyə, ola bəsən ixtiyar formada fiqurlar verilib. Burda tərəflərin sayı fərqli idi deyə, deyəcək idi ki, bu təsadüfi deyil. Burda nəsə var, bundan istifadə edəcəyik. Həqiqətən də istifadə etdik. Amma burda tərəflərin sayı eynidir deyə, eyni fiqurlar deyə artıq ona baxmaq elə də ehtiyac yoxdur. Amma mərkəzdəki 51-in 39-unun nəticə olduğunu bilirik. Deməli, kənardakı ədədlərə hər hansı bir qayda qanunuq tətbiq edib mərkəzdəkini almalıyıq. Dedi ki, vura bölə və çıxa bilərik. Çünki qərar verə bilməyəcək hansını ansan, böləy, hansını bölə, ansan çıxaq. Vura və toplaya bilərik. Yenə vuranda böyə ədədlənir deyə birinci toplamağa yolqlayaq. 7 + 3 6 + 4 10 10 20 5 + 9 14. Ümmi nəce olacaq? 20 14. Ümmi 34 olmuş olacaq. Kənardakı ədədlərimizin cəmi oldu 34. Baxın, 34-dən alını 51. İndi keçək ikinci tərəfə. 2 8 10 13 14 19 7. Bu neçə alınacaq? 26. 26-dan dalınıb 39. 34-dən 51-ə getmək üçün bizə neçə vahid lazımdır? Baxın, 17 vahid lazımdır. Elə deyil. 26-dan 39-a getmək üçün də 13 vahid lazımdır. Bunları yazandan sonra əslində testimizin cavabı çıxmış olur. Baxın, 17 nəyə bərabərdir? 34-ün yarısına. 13 də 26-nın yarısına bərabərdir. Deməli, bizim qayda qanluğumuz nə oldu? İş növbədə kənarda verilmiş bu ədədləri topladı. 8 2 10 19 25 32 4 də bu 36. 36-nın üstünə Həmin aldığımız 36-nın yarısını gələcək. Yəni 36 + 18. Cəmimiz bizə nə sənə verəcək? 54-ü vermiş olacaq. Deməli, C variantı da bizim bu testimizin doğru variantıdır. Bu sualla yekunlaşdıracağıq videomuzu. Növbəti izah videolarında görüşənə qədər, hələlik.